Forma fırlattı, bu bir bayağı getirə bilər. Yox, ben hayç istedim, bayağı vermedim. Adam müsahibə alır. Yəni, özünüz gördünüz, bizim kasa şikayət biz qismən təmin olundu. Bu ancaq İldar Məmmədova təyin olunmuş cəzanın nisbətən belə deyə, güngürləşdirilməsidir. Onun faktiki çəkdiyi cəzanın uyğunlaşdırılmasıdır. Yəni, söhbət nədən gedir? İlqar Məmmədov artıq hesab olunur Azərbaycan hüquqi baxımından cəzasını tam çəkib. İlqar Məmmədov artıq şərti azaldan məhrum etmədə deyil və onun üzərindən bir sıra məhdudiyyətlər, o cümlədən Azərbaycandan çıxışa dair məhdudiyyət də götürülür. Yəni, bu çağa qədər tutar ki, o probasa, yəni icra şöbəsinə məlumat vermədən heç Bakı şəhərini belə tərk edə bilməzdirsə, indi yəni xarici səfərlərə də gedə bilər. Amma bununla belə faktiki olaraq, faktiki və hüquqi olaraq o cinayət törətməkdə təqsirli olmuş qalır. Yəni hüquqi baxımdan, Azərbaycan hüquqi baxımdan, beynəlxalq hüquqi baxımdan yox, amma Azərbaycan hüquqi baxımdan bəli. Bununla bağlı olaraq biz əlavə kassasiya şikayəti verməli olacağıq və digər bir hüquq müdafiə vasitəsi də bizim sərəncamımızda qalır. Bu da Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsi. Yəni, indi biz həmin qərarın surətini əldə edəndən sonra müvafiq hüquq aktları atacağıq. Qalanları da İlqar Məmmədovdan sonra. Bəli, bugün mənim üzərimdən məhdudiyyətlərin hamısı çıxarılmadı, götürülmədi. Hələlik seçkidə iştirak məhdudiyyəti mənim üzərimdə qalır. Bu bir problemdir. İkinci problem odur ki, məni hələ də bunlar cinayət törətmiş sayılır. Mən hansı heç bir cinayət törətməmişəm və bəraət iddiasındayım və onu qazanacağım. Amma buna baxmayaraq, bugünkü deməli, baş verən hadisələr müsbət haldır. O baxımdan ki, üzərimdən iki mühüm məhdudiyyət götürüldü. Bu da bağlıdır onunla ki, hər 10 gündən bir mən daha gedib probasiya xidmətində nəyəsə imzalamalı deyiləm. Üstəgəl, deməli, ölkədən xaricə gedib gələ bilərəm. Bu nailiyyətdə, bu uğura imza atmağa bizə dəstək olmuş
bütün cumhuriyetçilere, bütün beynəlxalq həmrəyliyi göstərmiş tərəflərə mən təşəkkürümü bildirirəm. Avropa Məhkəməsinə də təşəkkür bildirirəm. Bütün yenə də deyirəm, Azərbaycanın içində və beynəlxalq çevrələrdə həmrəylik, dayanışma göstərmiş insanların hamısına təşəkkür edirəm. Xüsusilə də mediaya təşəkkür edirəm. Onlar mənim işimi bu qədər daim ictimai diqqət mərkəzində saxlamışlar. Çox sağ olun. Başqa sual var mı? Xeyr, məhkəmənin qərarı icra olunmuyor, Avropa Məhkəməsinin qərarı icra olunmuyor. Amma bir siyasi prosesi biz müşahidə edirik, hansı ki o siyasi proses hal-hazırda düz yoldadır və biz o düz yolu axıra qədər gedib də mənə tam bəraət qazanacaq və mən seçkilərdə iştirak edəcəm. Sağ olun. Yaxşı. Yaxşı.